Mən Əliyev Alməmməd, Təvəkkül oğlu. Reaksiya TV-yə gəlməkdə məqsədim cənab prezidentə səsimin çatdırılması, mənim şikayətimi, mənim əziyyətimi nəzərə alması, bu işlə əlaqədar mənə köməklik göstərməsini xahiş edirəm. Mənim oğlumu 15-i noyabr 2020-ci ildə həyat yoldaşı, boşanma qərəfəsində olan həyat yoldaşı bir qrup şəxslə tərəfindən evə bıraxmadığı üçün kirayə yaşadığı binaya baskın ediblər, içəridə vuruşma olub, butulka sındırırlar, bununla vuruşublar, aşağıda əllərindən çıxıb, həyata qaçıb, həyatda maşının yanında yivli avtomat silahla gizgahından vurub öldürüblər. Atası Ağayev Fərhad planları şəkildə, planlı şəkildə bütün işləri həll etmək üçün qızından istifadə edir. Həyat yoldaşı boşanma, şantaj eləmək üçün boşanma ərizəsi vermişdir. Mal mülkü əlindən almaq üçün eləyirlər. Gəliblər, hadisə yerində gələnlər məlum. İndiyə kimi heç bir həbs yoxdur. Haçan soruşuram, deyirlər ki, istintaq gedir. Deyirəm, bala, xitama verin. Nə istəyirsiniz, hansı istintaq gedirsiniz, yanına gələnlər məlum. Vırlar silah, yivli silah məlum. Gizlədiyiniz hamısı məlum. 4 ay nə axtarırsınız siz 2 ildir? 4 ay Nəsimiran prokurorluğu Həsən Hənifəyevin nəzarəti altında işi ancaq ubud-subud gecikdirmək üçün 50 bəhanələr axtardılar. Hadisə yerində kameralar olub. Kameraları yoxa çıxardıblar. Hadisə yerində olan 2 silahdan əl izləri götürülməyib. Mənzildən əl izləri götürülməyib. Deyirlər ki, maşından əl izləri götürülməmiş. Deyirlər ki, həmən silahı, mən fikirləşirəm ki, həmən qara sihirli silahı maşına qoyub aparıblar. Veriblər, əl izləri götürülməmiş, veriblər Ağayev Fərhada, Fərhada götürüb aparıb, təmizləyəndən sonra 2 aydan sonra Nəsimin prokuroru fikirləşib ki, bu maşın istintaqda olmalıdır, əl izləri götürülməlidir, nəzarətdə olmalıdır, bunu vermişik. Təmizləyəndən sonra veriblər bizə. Şahid çıxdı. Bütün faktları gizlətməklə baxmayaraq şahid çıxdı. Şahid orada olan insanları bir-bir dedi. Bax, dedi ki, bu adam maşında olan sənəd sünnətləri götürüb fırlandan sonra yerdə can verən vaxtı. Bu adam əlində silah bloktan çıxdı. Bax, bu adam. Sonra silahlar ayrı-ayrı silahlardır. Göstərir, 2 dənə silah göstərirlər. Faktları hamısını açıb qoyuruq. Deyirik ki, balam, niyə bu yanına gələnlər məlum, siz nə axtarırsınız? Bunun həyat yoldaşı zahat verib. Heç birisi, bunlar ancaq planlaşdırırlar ki, ləngidə görək nə çıxacaqdır. 2 ildə yaxındır ki, 2 ildə yuxarıdır daha. Mən gəzmədiyim yerlər qalmayıb. Çırpınıram, ay balam, mən oğlumu soruşun görür. Xalqı sevən, milləti sevən, prezidentini sevən adam, Ya partiyasının üzvü 2 dənə əziyyətlə diplom verdiyim tarixi qutarıb, hüquqşünas çinim yara olu fəhləşdi diplom verdiyim oğlumu niyə öldürmüşsün? Anla olmuş cəhənnəm almışdınız əlindən, vermişdi sizə nə istəyirdiniz məndən? Niyə gün öldürürdünüz? Səbəb nə idi mənim oğlumu gəlib orada öldürmüşsün? Vurmuşsun, dövmüşsün, şantaj eləmişsin içəridə, niyə gün öldürmüşsün? Sualları verirəm, 19 sual vermişəm, hər birini cavab vermirlər. Demişəm, Daxili İşlər Naziri cənab Vilayət Eyvazovla görüşdüm. Keçən illəri, 22-ci ildə. Dedi ki, yayda dedi ki, istintaqı ağır cinayətlər aparır, prokuratur aparır. Mən, prokuror bu vəziyyətdədir. 3 dəfə Respublika prokuroru cənab Kamran Əliyevlə görüşmüşəm. Hər səhər görüşəndə deyirlər ki, öz qaydasındadır, işlər gedir, istintaq gedir. Deyirəm ki, nə axtarırlar, məlum deyil, 2 ildə. Bunun yanına gələnlər məlum, birinin həbs edir. Orada sürücülər var, Amit sürücü var, Pərviz var sürücü. Bunlar hər şeyi bilirlər. Bunun iki evinə bıraxmadıqları görə, kirayə evə
həmin vaxt yaxın çevrəsində, amma konfliktdə olduğu, heç olmadığı belə, yaxın çevrəsində olan adamlar, dostları, bu və digər formada izahata alınması, istindaqa cəlb olunması. Nə aldıların, balam, bilmirəm. Bu məsələlər olub. Nə olub, izahat alıblar. O, müstəntif zatda dedi ki, ağır cinayətlərdə. Şübhəli şəxs qismində, amma heç bir şəxs saxlamırlar. Nə dedi ki, iştirak, bunu tanıyan adamların 100 nəfərə qədər adam dindirmiş, heç birisi demir ki, bu nətər şey, öldürüb, bu bir adama zərər vurmayan adam niyə görə öldürülməlidir? Niyə görə öldürüblər bunu? Nəsimi rayon prokurorunun yanında istintaq idarəsi mənə dedi ki, heç kəsi tanımırdım, hadisə yerinə getdim. Getdim, Fərhad Ağayev, Fərhad mənə yaxınlaşdı ki, bu adam öz özüm vurub, bizim öz adamımızdır. Mən də deyir, tanımıram, eləmirəm. Deyirəm, ben niyə görə əlizləri götürülməmişəm? Deyir ki, gəmir idi, əlizləri götürə bilmədik. Mənzildən, maşından, silahlardan əlizləri götürülməyib. Deyirib, orada 4 dənə kamera vardı. Hansı ki, Nəsimirən prokuroru 4 ay dedi ki, həmən kamera 22. polis bölməsindədir, çıxarılıb gətiriləcək. Surudur dedi ki, yoxa çıxıb. Silahları, hanı bə, yivli avtomat silah olur vətəndaşda icazəsi. Gətirib gəlib vurublar. İştirak edənlər məlumdur. Fərhad Ağay Fərhadın qruppasıdır, mafiya qruppasıdır. Düşüb bütün saxtakarlar cinayətin içindədir. Məhkəmə deyirəm, məhkəməyə verin, vermirlər. Deyirəm, xitama verin, vermirlər. 2 ildir nə axtardılar? Deyirəm, nə axtardılar? 19 sual vermişəm. Cavab verin də, heç birisinə cavab vermirlər. Əynindən çıxan paltarları balam bizə görkəzmirlər. Anası xəstəyə düşüb, deyir, ay, nə görkəzmir də? Ayağından çıxan paltarları bizə görkəzmirlər. Gizləyirlər bizdən. Hər şeyləri bizdən gizləyirlər, səbəb nədir bilinmir. Axırıncı dəfə baş prokurorun görüşdə dedim ki, bu vermişsiniz 4 aydan sonra ağır cinayətlərə. Ağır cinayətlərdə bunu istintaq edir. Və elə ancaq yalanlar danışırlar. Nemət Əvəzov kompüterdə yığıb, 2 dənə şey forma yığıb. İstandırmışıq, tapşırılar verilir istintaqa. Bəli, getdi. O birisində deyir ki, indi də il yarımdır, ildən yuxarıdır, deyir ki, zada, Nəsim, zada Türkiyə göndərmişik aparatları, kamera aparatını Türkiyə göndərmişik. Açılanda gələcək, beynəlxalq səviyyədə iş açılacaq. Hamısı deyir ki, iş açılacaq. Açılmış işin nəyə açılacaq bilinmir. Yanına gələnlər izahatları yazırlar, hamısı saxlanılan yoxdur. Dada baş prokuror Kərəm soruşdu ki, burdan sən 18-ci il birin göndəriblər Türkiyəyə. Mən düz 5 aydan gitdi. Dedi Türkiyəyə göndərmişdi. Sonra çıxdı ki, 18-ci ildə xarab olmuş bir aparatı yollamışlarmış. Dedi, bir xarab aparatı nəyə yollamışdın? Deyir ki, bilmədik ki, xarab aparatdır. İndi də yenə də təzədən mənə kağız göndərlər şikayətimə qarşı. Nemət Əvəzov hazırdır da orada. Yenə də Türkiyəyə təzə aparat yollamışıq, o gələcək, sonra açılacaq. Deyirəm, bəs bunun yanında iştirak edənlər var. Qardaş, mənim oğlumu öldürüblər. Yaxşı gəlib vuranlar var. Yəni, hamısı şahid görkəzir. Vurublar. Mənim oğlumu. Niyə qanıma durursunuz? Sizin oğlunuz öldürüləndə belə bir hərəkət, nə hərəkət edərdiniz? Nə hərəkət edərdiniz? Fərhad bağını açdı, qulağını eşitsin. Mənim oğlumun qanı batırmayacağım. Heç vaxt, axırıncı nəfəsimə qədər batırmayacağım mənə oğlum. Mən Cənab Prezidentdən xahiş edirəm. Üç nədəmi mənə göstərmələr ikildi. Deyir, indi öz-özünü vurub, soru görkəcək. Belə qanunsuzluq olar. Hanı bəbə qanunumuz bizim? Cənab Prezident, sizdən yenə də dönə-dönə xahiş edirəm. Xəstə düşmüş, 72 yaşında qoca. Hansı ki, çırpınmışdım, əziyyət çəkmişdim, oğul böyüdmüşdüm. Salar vermişdim, xalqı, dövləti sevən bir evlad böyüdmüşdüm. Hüquqşünas evlad böyüdmüşdüm. Tarixi qutarmışdım, 2 diplom vermişdim. Özüm oxuya bilməsəm də ancaq ona vermişdim ki, gələcəyi mənim evladımdır. Mən qocalıb indiki vəziyyətdə xəstə vaxtında mənə arxa duracaq. Niyə öldürüblər mənim oğlumu? Səbəb nə idi? Mal mülküydü vermişdi də hamısı deyirdi ki, istəmirəm sizlə, istəmirəm. Çünki sən, ay Fərhad, saxtakarsan, cinayətkarsan. Fərhad kimdir? Ağay Fərhaddır, qaynatasıdır. Özləri öz qrupu ölüb, gözlərindən tacədir. İnsanlar, hansı ki onun dostudur, Nəsimirənin prokuroru. Neçə dəvə görüşüb. Mən axırda dedi ki, mənim də evladım var, qızım da var, oğlum da var, yezinəm də ola biləcək.
Mən bu insaniyyətdən çıxmış adamdır. Öz yeznəsini, üç nəvəni, yetim qoyub oğlunu öldürdürüblər onlar, gəlib öldürüblər. Gör, belə hadisəni dağlamaq olar. Niyə görə lən gedirlər? Səbəb nə idi? Nədir səbəb? Hani mən 72 yaşım var, 70 il mən fikirləşmişəm ki, mənim dövlətimin Ulu Öndərin yazdığı qanunlar, dövlətimin təsdiq elədiyi qanunlar var, yaratdığı dövlətin qanunları, güclü dövlətim var, güclü dövlətin prezidenti var, dəmir yolu xarici, güclü dövlətlər cavab verən prezidenti var, prezidentlərə. Bəs məni, yazdığım telegramların, məktubların heç birisini çatdırmırlar prezidentə. Aşağıdan, çünki imkanı var, pulu var, yuxarıda məmuru qohumu var. Aşağıdan silirlər. Qoymurlar prezidentə çatsa ki, mənim yazdığım şikayətimi mənim halama yazsın. Mənim, çünki neçə dəfə çıxış eləyir cənab prezident ki, mənim məmurlar, ay varlılar, ay pullular, ay arxasında duran məmurlar, mənim millətimlə işiniz yoxdur. Nə qədər insan tutmalıdır, nə qədər tutum həbs etməlidir ki, bu insanlar özlərinə qoyulsunlar, insanları kasımı da fikirləşsinlər. Cənab Ulu Öndərin bir sözü vardı, deyirdi ki, dövlət o vaxt sarsıla bilər ki, günahsız cəzasını alar, cəza verirlər günahsıza, günahkarlar cəzasız qalar. Mənim axı, faktlar, subutlar, bunu heç kəs bilmirdi, evə bıraxmadıqlarına görə, evə bıraxmırdı, şantaj eləyirlərdi bunu. Kvartira tutmuşdu kiraya, bunu da, bunun şofir vardı Pərviz adında. Heç onu itirib axtaran yoxdur. İtirib axtaran yoxdur. Sonra ki, dadda nədir, təzə ofis düzəltdirmişdim, səhərisi işə başlayacaqdır. Dədə ofis idi. Hazır təmir elətdirmişdim. Heç kəs onlara aid olan şeydir. İçinin səhərisi bir gediblər, həmən qrupa oğlu, Fərhadın oğlu, ağayı Fərhadın oğlu Pərviz. Sonra oğlumun həyat yoldaşı, Fərhadın qızı Samirə, şofer Amid gediblər, həmən ofisi dağıdıblar. Gedib orada kamera aparatını götürüblər. Demək, bunlar nəyə görə kamera aparatını götürüblər? Çünki həmən kamera birinci oğlumu öldürmək üçün o həmən ofisənin qabağına gediblər. O ofisə düşdüyünə görə həmən kamera, seyri oğurlayıblər, kameranı götürüblər. Ki, gəlib özür, izahata deyir, barmağın dədi, həmən hissəsi silindi. Həmən kamera aparatın, oğurlayıblar mənim, o aldı olmayan aparatı 2 ildir Fərhaddan ala bilmirlər. Sənədləri Fərhaddan ala bilmirlər. Çünki yani Fərhad kimdir? Kimdir Fərhad? Yani bu özün nəsayir dövlətin, prezidentin bu baş prokurorluğun gücü çatmır buna. Yani baş prokuror buna gücü çatmır ki dedim, baş prokuroru özə dedim. Dedim ki mənə yazın, qıtama verin. Gücü çatmır da, qıtama verin. Fərhadın gücü çatmırsa qıtama verin de. Mən işimi bilim ki mən oğlumu haqsız öldürdülər, qıtama vermişsiniz, ondan sonra mən bilərəm, onlar bilər. Sizin evladınızdır, mən o əziyyətlə böyüktüm, mənim evladımdır. Mənim evladımı niyə öldürmələrdir? Niyə içəridə şantaj eləyiblər, zülümlə öldürüblər, o içəridə döyüblər, yaralı halda çıxıb o şəhətə düşüb. Maşının yanında da 2 metr əlirdən yıvlaxtıma silahına gizgahına vurub öldürüblər. Səbəb? Səbəb nədir? Cənab prezident, yenə də yalvarırım, xahiş edirəm sizə. Qocanın, qoca atanın, qoca ananın ah naləsinə, haqsızlığa qarşı səsinizi işidəsiniz. Bizə köməklik göstərəsiniz. Mənim işimi nəzarətə götürəsiniz. Çünki açılmış işdir. Niyə ləngidirlər? Çünki Fərhadın burada planları var. Fərhad, ləngisinlər görə nətər sakitləşdirəcək. Bütün aləm bilir. Harada danışırsan, deyir, əlmi öldürüblərdir. Nə hamı bilir, mi öldürməkdir? Yaxşı. Mən bir şey dedim, istintak nəyə axtarır? Özü gözü ilə görməliydi vuranda bunu. A, vururlar da ki, ziyahınla, axtamatla, bu uzunluğunda axtamatla vururlar bunu. Yaxşı, bu nəyə axtarmalıdır? Bu adamları var, şahat da çıxır, yeganə şahat olub. Çıxır, deyir ki, valla, ki, burada, heç qalxa bilmədi, maşın yanında gəldi, qalxmaq istəyində burada vurdular. Qalxa bilseydi, qalxa bilseydi, çiğinə dəyərdi, heç bu gizgahından dəyməzdi. Buna qədər deyir, üzləşmə göstərirlər flankəs flankəs. Fərhadın oğlunu üzləşməyə istintaka gətirə bilmədilər. İstintaka müstəndik dedi, gücüm çatmır. Gücüm çatmır. Yenidən.
Yenə də xahiş edirəm, cənab prezident, mənim bu işimi, mənim oğlumun ölümünü nəzarət alırsın. Çünki mən oğul böyümüşdüm, gələcəyi üçün xalqa, millətə, dövlətə lazımlı oğul böyümüşdüm. Niyə öldürürlər 36 yaşında mənim cavan oğlumu? Bax, bunu bunlardan soruşmaq lazımdır. Niyə görə ləngidirlər? Niyə görə iştirakçıların birinin həbsi eləmirlər ki, hamısı açılsın işi? Səbəb nədir? Qorxur. Fərhad o qədər güclüdür. Qanun yazan Fərhaddır. Cənab prezident, yenə də xahiş edirəm sizdən.